Azərbaycanda ali təhsil pillələri olan bakalavr, magistr, doktorantura nədir? Bu təhsil pillələrinə daxil olmaq bizə nə imkanlar verir? Azərbaycan Respublikasının ali təhsil müəssisələrində mütəxəssis hazırlığı 3 pilləlidir. Birinci pillə bakalavr, ikinci pillə magistr, üçüncü pillə isə doktorantura. Bakalavr Bologna prosesində iştirak etmiş ölkələrdə ali təhsil proqramının birinci pilləsidir. Bakalavr təhsil pilləsində ayrı-ayrı istiqamətlər üzrə geniş profilli mütəxəssis hazırlığı həyata keçirilir. Bakalavr təhsil pilləsini bitirmiş məzunlara bakalavr ali peşə ixtisas dərəcəsi verilir. Bakalavr məzunlarının əmək fəaliyyəti elmi tədqiqat və ali təhsil müəssisələrində elmi pedagoji fəaliyyət istisna olmaqla bütün digər sahələrə aid edir. Azərbaycan Respublikasında bakalavr təhsil müddəti 4 ildən 6 ilə qədər dəyişə bilir. Əgər təhsiliniz bir yönümlüdürsə, bu zaman 4 il, eyni zamanda 2 ixtisası birləşdirirsə, bu zaman 5 il, təhsil sahəsində bəzi ixtisaslar üzrə isə 6 ilə qədər davam edə bilər. Təhsil forması həm əyani, həm də qiyabi formada həyata keçirilir ki, bunda da sizin ixtisasınız önəmli rol oynayar. Eyni zamanda təhsiliniz həm dövlət əsasında, həm də ödənişli əsaslarla həyata keçirilə bilər. Bəs magistr nədir? Bakalavr təhsilini bitirdikdən sonra magistr təhsilini almaq vacibdirmi? Ümumiyyətlə, magistrin üstünlükləri nədən ibarətdir? Magistr, ali təhsil proqramının ikinci pilləsi olaraq müəyyənləşdirilmiş, müəyyən ixtisas üzrə biliklərin dərinləşməsinə xidmət edir. Əgər bakalavr ixtisasınızdan narazısınızsa və ixtisasınızda daha da professionallaşmaq istəyirsinizsə, bu zaman magistr təhsilini almaq vacibdir. Bəzi tələbələrin arzusu isə universitetdə qalıb akademik fəaliyyətlə məşğul olmaqdır. Bu zaman siz mütləq şəkildə magistr təhsili almalısınız. Bəzi insanlar magistr təhsilini boş saysalar da əslində belə deyil. Ölkəmizdə elə iş vakansiyaları vardır ki, onların şərtlərində təhsil kriteriyaları belə mövcuddur. Magistr dərəcəsi sizin maaş baxımı həm də vəzifənizin artımı baxımından önəmli rol oynayır. Xaricdə magistr təhsili almağa gəldikdə isə siz əvvəlcə qiymət ortalamanızı yüksək tutmalısınız. Daha sonra isə beynəlxalq dil biliyinizi təsdiq edən IELTS TOEFL kimi beynəlxalq sertifikatlar almalısınız. Qiymət ortalamanız 60 baldan yuxarı olmalı, lakin 80 baldan daha yuxarı olduqda isə qəbul şansınız daha da artır. Doktorantura ali təhsilin ən yüksək səviyyəsi doktorluq elmi dərəcəsinin alınması ilə yekunlaşan ali təhsilin 3-cü pilləsidir. Şəxs doktorluq dissertasiyasının müdafiəsi günü işini təsdiq edən məhkəmə qarşısında araşdırma aparır. Təhsil alma əyani və qiyabi formada həyata keçirilir. Fəlsəfə doktoru üzrə təhsil müddəti əyani olduqda 3 il, qiyabi olduqda 4 il, dissertatlıq yolu ilə isə 5 ilə qədər davam edə bilər. Bəs doktoranturanın məqsədi nədir? Əgər şəxs universitetdə professor kimi fəaliyyət göstərmək istəyirsə, bu zaman doktorluq elmi dərəcəsini alması vacibdir.